Salam, hər vaxtınız xeyir, hörmətli cəhəf özürlər. Bugünkü bizim mövzumuz yük daşmaları ilə bağlıdır. Ekranda gördüyünüz kimi vergi məcəlləsində nəzərdə tutulan dəyişikliyin biri də e, yük daşmaları həyata keçirilən vergi ödəyicisi tərəfindən fərqlənmə nişanını alması üçün verginin məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqının ödənilməsi tələb edilirdi, indi tələb edilməyəcək. Və qeyd edilən öhdəliklər həmin şəxslər tərəfindən qanunla müəyyən edilmiş qaydada yerinə yetdirlər. Yəni bunlar hamısı yük daşımalara aiddir. Əgər biz vergi mənzəlləsinin 221.4.7-ci maddəsinə nəzər salsaq, indiki halda hansı ki, nəzərdə tutulacaq dəyişiklik hazırda qüvvədə deyil, müzakirə prosesindədir. Burada qeyd olunur ki, avtomobil nəqliyyat vasitələrlə sərnişin və yük daşımalarını hər də da keçirlər şəxslər hər bir avtomobil nəqliyyat vasitəsi üçün müvafiq icra hakimiyyəti orqanının məəyyən etdiyi orqanla qurumla təqvim ayının sonuna dək öz istəklərinə uyğun olaraq növbəti ayrıb yarım il və ya il üçün sitey hesabat blankı olan fərqlənmə nişanı almalıdırlar. Fərqlənmə nişanı vergi ödəyicisinin naqliyat siyasətini həyata keçirən müvafiq mərkəzi icra hakimiyyəti orqanı tərəfindən təsdiq edilmiş formada ərizəsinə əsasən 2 iş gündən gec olmayaraq verilir. Fərqlənmə nişanı almaq üçün vergi ödəyicisinin ərizəsinə həmin fəaliyyət üçün sadələşmiş verginin Məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqının ödənilməsinə təsdiq edən bank ödənişi sənədi əlavə edilməlidir. Bank ödənişi sənədində avtomobil nəqliyyat vasitsisinin dövlət qeydiyyat nişanının seriya və nömrəsi aydın göstərilməlidir. Avtomobil nəqliyyat vasitələri ilə sərhəcin və yük daşımaları həyata keçirilən Yügü şəxslər və yügü şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxsləri hesablanmış vergi, məcburi dövlət sosial sığorta, avtomobil sosial sığorta və icbari tibbi sığorta haqqının tam məbləğdə dövlət büdcəsinə ödənildikdən sonra onlara fərqlənmə nişanı verilir. Avtomobil nəqliyyat vasitələri ilə sərnişin və yük daşıma olaraq həyata keçirən şəxslər tərəfindən ödənilmiş vergi məcburi dövlət sosial sığortası barədə tibbi sığorta haqqı. Onların həmin ayda fəaliyyət göstərib göstərilməməsindən asılı olmayaraq geri qaytarılmır və növbətə ayın vergiləri ilə əvəzləşdirilir. Avtonaviqliyyət vasitələrinin sahibi və istifadəçisi dəyişdikdə həmin nəqliyyat vasitəsinin sonrakı ayları üçün əvvəlki sahib və istifadəçi tərəfindən qabaqcadan ödənilmiş vergilər məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqı nəzərə alınır və verginin məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqının ödəndiyini təsdiq edən fərqlənmə nişanı yenidən rəsmiləşdirilməsi tələb olunmur. Ekranda gördüyünüz kimi burada yalnız yük ə e, e, yük də varar və sərinliyin daşıma da var. Hazırda vergi məcəlləsində dəyişiklik isə ekranda gördüyünüz kimi həmin bu maddənin 4-cü hissədə 5-ci hissə hesab edilsin və aşağıdakı məzmumda 4-cü hissə əlavə edilsin qeydi var. Yük daşımalarının əvvəldə qeyd etdiyim kimi Həyata keçirən vergi ödəyicilər tərəfindən fərqlənmə nişanı alınması üçün verginin məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqı ödənilməsi tələb edilmir və qeyd edilən öhdəliklər həmin şəxslər tərəfindən qanunla müəyyən edilmiş qaydada yerinə yetirilir. Yəni əgər siz əvvəl həmin bu vergi ödəyicisi burda yalnız yük daşımalara aidddir. Yəni sərnişin daşımalar buraya aidd deyil. Əgər fəğlənmə nişanı e, alınması zamanı məcburi dövlət sosial sığorta, icbari tibbi sığorta e, və vergi ödənilməsi tələb edilirsə, artıq yenə dəyişiklikdə, əgər qüvvəyə minsə, hazırda qeyd etdiyim kimi müzakirədədir. O halda bu tələb e, olmayacaq. Rəicaətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlam qalın.